Sualıma cevap ver. Bəli. Ben sana sual verdim biz reklamlara ayrılanda. Ki, eğer o kadın gelirse, şimdi siz Valide Hanım'ı dediniz ki, Bəli. ben ne kadar çok sevse de onun analığını görmemiştim. Yani hiss edirdim ki, o əsil ana değil. Bəli. Eğer karşınıza uşağını atan, xəstəxanada koyup gedən bir kadın çıxarsa ve iller sonra Allah'ın verdiği o ceza ki var, bir fiziki kusurlu halde gelip karşınıza çıkarsa ki körpəsini atan anaları Allah belə bağışlamır. Yine kabul edeceksiniz. Çünkü deyirlər siz adeten axtaran sizsiniz ve sizin kulağınız deyir nəsə çalıbdır ki, yəni nəsə eşidibdir ki, zəngindir. Rəşadın doğma anası zəngindir. Mənə elə dedilər. Bir saniye. Her halde anadır. Mən qəbul edəcəm. Bütün hallarda Bəli. Qəbul edəcəksiniz. Anadır. Həqiqətən mi siz eşitmişsiniz ki, Rəşadın doğma valideynləri zəngindir? Ona göre aktarırsın. Çünkü deyirlər ki, aktaran sizsiniz, Rəşad deyil. Onu Rəşadın bacısı Vüsalə demişdi. Ki Rəşad 40 yaşında yəqin axtarışa çıxıb ki, varlı bir ata ana tapsın. O Vüsalənin sözüdür. Onu mənə də deyib, Rəşada da. Rəşadın yetərincə əllərinin əməyi ilə qazandığı, tikdiyi hər bir şey özünə, öz balalarına qismət. Heç kəsin heç nəyi Rəşada lazım deyil. Biz bilseydik ki, Xoşqədəm xanım, o zəngindir. Bura nə çıxırdıq ki? Deyirsən, bəlkə də sənin köməyinə ehtiyacı var. Bəli.